Hər vaxtınız xeyir. Bakı məhkəmə kompleksində ədalət mühakiməsi davam edir. Məhkəmə prosesində Ermənistanın 30 ildən çox bir müddətdə Azərbaycana qarşı törətdiyi təcavüzkar müharibə. Bu müharibə nəticəsində ölkəmizə və xalqımıza qarşı törədilmiş çoxsaylı cinayətlər, vurulmuş maddi və mənəvi ziyan, sübutlarla, faktlarla təqsirləndirilən şəxslərin ifadələri ilə bir daha təsdiqini tapır. Qeyd olunur ki, Ermənistan dövləti və onun silahlı birləşmələri Azərbaycana qarşı təcavüzkar müharibə aparmaqdan ötürü cinayətkar dəstə yaradıblar. Hansı ki, həmin cinayətkar dəstənin üzvləri Serj Sarkisyan, Robert Köçəryan, Zoru Balayan və digərləri olub. Bugün məhkəmə qarşısında cavab verən 15 nəfər təqsirləndirilən Ermənistan vətəndaşı da həmin cinayətkar dəstənin üzvləri olublar. Məhkəmə prosesində təqsirləndirilən şəxslər dövlət ittihamçılarının, özlərinin müdafiəçilərinin və eyni zamanda zərərçəkmişlərin vəkillərinin suallarını cavablandırırlar. İfadələrdə bir daha qeyd olunur ki, bir daha təsdiqini tapır və etiraf olunur ki, onlar Azərbaycanın sərhədlərini qanunsuz keçiblər. 1-ci Qarabağ müharibəsi və ondan əvvəlki, sonraki dövrlərdə ölkəmizə gəldikdən sonra sərhədləri keçib Azərbaycan ərazisinə keçdikdən sonra burada Azərbaycana qarşı vuruşublar və burada çoxsaylı əməliyyatlarda iştirak ediblər və onlar ifadələrində hansı döyüşlərdə iştirak etdiklərini, qondarma rejimin necə yaradılması, hansı formada fəaliyyət göstərməsi, o hansı proseslərin o zamanlar Azərbaycanın işğal olunmuş ərazilərində həyata keçirilməsi, bütün bunları ifadələrində bildirirlər və eyni zamanda təqsirləndirilən şəxslər Azərbaycana qarşı o zamanlar ərazilərimiz işğal olunarkən hansı döyüşlərdə iştirak ediblər, onları da ifadələrində bildirirlər. Və qeyd olunur ki, Azərbaycana qarşı aparılmış bu təcavüzkar müharibə nəticəsində bütün əmrlər, bütün göstərişlər o zamanlar Ermənistandan gəlir və əsasən də Ermənistan ordusu həmin döyüşlərin aparılması, silahlı qüvvələrin necə silahlandırılması, onların hətta maaşları belə Ermənistan ordusu tərəfindən o zamanlar ödənilirmiş. Məhkəmə prosesi açıq keçirilir. Təqsirləndirilən şəxslərin hər biri özlərinin iki müdafiəçi ilə və özlərinin seçdiyi erməni və rus dilində tərcüməçilərlə təmin olunublar və bu məhkəmə prosesində zərər çəkmişlərin də bir qismi iştirak edir. Onların da vəkilləri onların hüquqlarını məhkəmə prosesində müdafiə edir. Bizim məhkəmə prosesi ilə bağlı növbəti xəbərlərin buraxılışında xüsusi reportajımız da olacaq. Hələlik isə bizdən sizə çatdıracaqlarımız bu qədər deyərək sözü yenidən mərkəzə, studiya ötürürük.